Müasir Türkiyənin tarixində daha bir əlamətdar hadisə baş verib. Demək, qardaş ölkənin Qaradənizdə aşkar edilən 710 milyard kubmetrlik qaz ehtiyatlarının ilk hissəsi milli qaz paylayıcı sistem vasitəsilə əhalinin istifadəsinə verilib və bununla bağlı Qaradəniz sahilində Zonguldak vilayətinin Filyos rayonunda Türkiyə Dövlət Başçısının iştirakı ilə təntənəli tədbir olub. İndi bu barədə ətraflı xüsusi müxbirimiz Yalçın Tahiroğlu məlumat verəcək. Yarın değil, hemen şimdi. Rəsmi mərasimdə çıxışında Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan bildirdi ki, Sakarya yatağından təbii qazın çıxarılması 10 min işçi və 50 gəminin də cəlb olunduğu işlər sayəsində mümkün olub. Türkiyə lideri vurğuladı ki, təbii qazın quruya çatdırılması ölkənin energetika sahəsində asılılıqdan qurtulmaq üçün ilk addımdır. Erdoğan bir il ərzində vətəndaşlar üçün 25 kubmetrə qədər təbii qazın ödənişsiz olacağına dair müjdəli xəbər də verdi. Vatandaşlarımızın evlerindeki, mutfaklarında ve sıcak su tüketiminde kullandıkları doğal gazı bir yıl süreyle ücretsiz veriyoruz. Özellikle emeklisinden öğrencisine, tüm dar gelirli vatandaşlarımızın bütçesine ücretsiz doğalgaz kullanımının önemli bir katkı yapacağına inanıyorum. Qayda mayın 1-dən etibarən tətbiq olunacaq. Qardaş ölkə təbii qazın əldə olunmasında Azərbaycanın dəstəyindən və təcrübəsindən yararlanıb. Şunu da atlamamak lazım. Azerbaycan bu çalışmada Türkiye'ye çok ciddi bir birikimlerini ve teknik destek verdi. Burada Azerbaycan'dan gelen teknik heyetlerin de çalıştığını biliyoruz. Filyos Vadisi sadece doğalgaz değil, doğalgaz üretimi değil. Burası bir entegre tesis. Burada fabrikalar, liman ve lojistik üsleri de olacak. Zonguldak, Karabük ve Bartın 3 vilayetimizi kapsayan 3 ayağı olan bir kalkınma stratejisi. Hem bölgesel hem de Karadeniz'in enerji güvenliği, Türkiye'nin enerji arzında dışa bağımlılığını azaltan bir durum. 15 milyar dolar Türkiye ilk etapta buradan kar elde edecek. Ərazidə təbii qazın kəşfi ilə bağlı işlərə 3 il əvvəl başlanılıb. Dəniz səviyyəsindən 2200 metr dərinlikdə 170 kilometr uzaqlıqdan boru xətti çəkilərək milli qaz paylayıcı sistemə mavi yanacaq çatdırılıb. 710 milyar metreküp rezerv keşfedildi. Tabii fazlar halinde bu kuyular üretime açılacak. İlk kuyunun açılmasıyla beraber milletimizin hizmetine sunulmuş olacak. Daha sonra etap etap faz 1, faz 2, faz 3 diye ve Türkiye'deki konutların doğalgaz ihtiyacının tamamını karşılayacak bir rezerve burada sahibiz. Ölkə vətəndaşları Türkiyənin Qaradənizdəki Sakarya yatağından çıxarılan qazdan artıq yaxın günlərdə istifadə etməyə başlayacaqlar. Yerli müşahidəçilər isə hesab edirlər ki, bu hadisə Türkiyənin enerji təhlükəsizliyinin təminatında dönüş nöqtəsidir. Yalçın Tahiroğlu, Azərbaycan Televiziyasının Türkiyə bürosu, Zonguldak. Və sonda hörmətli tamaşaçılar, qaynar xəttimizi diqqətinizə çatdırırıq. 051 511 1956 nömrəsinə zəng eləyə bilərsiniz. Qarşılaşdığınız hadisələr, mövzular, təklif və yaxud da ki, iradlarınız barədə bizə məlumat verə bilərsiniz. Həm də WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Bu saata bu qədər. Görüşmək ümidi ilə sağ olun, sağlıqla qalın.